Hər vaxtınız xeyir əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, hər birinizi İksal İnternet televiziyasının efirində xoş gördük. Efirdə bizimlə həm söhbət verilişini izlərsiniz. Əziz tamaşaçılar, havaların isti keçməsinə baxmayaraq payız fəslini yaşayırıq və payızda depressiv halların daha çox olduğunu müşahidə edirik. Bugün biz verilişimizdə bu mövzu ətrafında müzakirələr aparacaq. Studiyamızda qonağımız var. Qonağımızla eyni zamanda bizə ayrılan zaman kəsiyində psixologiyaya dair digər mövzular, suallar ətrafında da müzakirələrimizi aparacaq. Qonağımız Ahəng Psixologiya Mərkəzinin rəhbəri, psixoloq Vüsalə Əmiraslanovadır. Vüsalə xanım, xoş gəlmişsiniz, xoş gördük sizi studiyamızda. Təşəkkür edirəm. Xoş gördük sizi studiyamızda, salamlayırıq. Bu arada çoxdan da sizinlə görüşmürdük. Çox xoş oldu sizi studiyamızda, belə deyək ki, qonaq kimi qarşılamaq. Hər zaman qonaq olduqda, bizim studiyamızda qonaq olduğunuz zaman çox maraqlı mövzular ətrafında müzakirələr aparırıq. Bugün də düşünürəm ki, əslində tam əminəm ki, mövzumuz hər kəs üçün maraqlı olacaq. Çünki bugün artıq payız fəslini yaşayırıq. Baxmayaraq ki, havalar isti keçir, amma payız fəslidir. Bilirik ki, payız fəslində depressiyalar daha çox olur və yaxud da artırmı, bunu daha dəqiq siz deyəcəksiniz. Bununla bağlı fikirlərinizi öyrənmək istərdik ki, nəyə görə payız fəslində depressiyaların sayı bu qədər çox olur, insanlar nəyə görə daha çox depressiv vəziyyətlər yaşayırlar və bu da insanlarda bir aqressiya yaradır, səhv etmirəmsə. Aha, nəyə görə bəs? Bax, bu fəsildə bu qədər depressiv hallara rast gəlinir. Mən də sizi salamlayıram, xoş gördük tamaşaçıları. Demək istəyirəm ki, ümumiyyətlə depressiyalar iki mövsümə bölünür. Biri bizim ən çox tanıdığımız mart-aprel ayı yaz depressiyalarıdır, biri də payız depressiyasıdır. Hərçənd ki, bu il biz hələ ki payızı tam hiss edə bilməmişik, ona görə də mən baxıram ki, depressiyalar elə də çoxalmayıb. Yəni, bu ilə baxanda, yəni keçmiş illərə baxanda, indi hələ ki çoxluğunu görmürəm. Əgər varsa da digər yanaşı xəstəlik lərlə müraciət eləyəndə mən artıq o fonda onu hiss edə bilirəm. Amma belə açıq-aşkar nə psixiatrlar, nə nevropatoloqlar bu diaqnozdan üzərimizə hələ heç kəsi yönləndirməyiblər. Yəni mən bu il onu müşahidə etməmişəm. Bu da havaların belə isti keçməsidir. Bəli, isti keçməsidir. Çünki insanlar birinci depressiyaya niyə düşürlər? Alışırlar yay tətilinə, birdən-birə dərslər başlayır, xərclərimiz artır, birdən-birə problemlər, ailəsi olanlar, uşaqları üçün və yaxud da əgər tələbədirsə dərslərinə başlayır, yenə sessiyalara hazırlıq, yenə eyni proseslər və yaxud da tez yuxudan durmalar, gec yatma təsir edir tez durmaya, az yatma dediyimiz bir problem var ki, bir insan 7-8 saatdan aşağı yatırsa, artıq onda müəyyən dövrdən sonra halsızlıq, yorğunluq və yavaş-yavaş depressiv əlamətlər özünü göstərir. Amma biz bunu payızda daha çox görürük, yoxsa yazda bu illərə bağlıdır. Açığı desəm, mən araşdırmalarımda mart-apreldə daha çox görmüşəm. Amma bir 5 il bundan əvvəl oktyabrın axırları daha çox oydu. Noyabrın yəni əvvəlləri. Amma bu il mən dediyim kimi hələ ki görə bilmirəm. Qaldı ki, aqressiya məsələsində əslində depressiya ilə aqressiya yanaşı gedəndə insan destruktiv olur. Həmin dövrdə gah özünə qapanır, yəni gah ağlamaq istəyir, gah döymək istəyir, gah vurmaq istəyir, gah sakitləşib özünü sakitləşdirməyə çalışır və dağıdıcı olur. Nəyisə cırır, tökür, saçını kəsir və yaxud da saçının rəngini birdən-birə dəyişir. Xanımlara aiddir. Kişilər də məsələn ən başlarını bəyənmirlər, onu dəyişməyə çalışırlar və yaxud da iş yerini tez dəyişmək istəyirlər. Artıq mən burada işləyə bilmərəm deyirlər. Fikir versəz, ümumi statistik işdən çıxma proseslərinə baxsaq, oktyabr, noyabrda daha tez-tez iş dəyişmələr olur. Bir də mart-aprel ayında tez-tez iş yerlərini dəyişmək istəkləri yaranır. Bunu HR-lar daha yaxşı təsdiq eləyərlər, çünki bu mənim özümün şəxsi araşdırmamdır. Nədənsə bu dövrlər deyirlər, düzdür, bəlkə yaydan keçib, artıq sentyabrda rəhbərliklə danışıb daha çox maaş istəyirlər deyə belə olur. Amma xeyr, rəhbərlik bunu yanvar ayında desə belə reaksiya olmur, amma daha bu aylarda deyəndə daha fərqli reaksiya ilə qarşılaşır. Çünki işçi artıq o depressiv dönəmə keçmiş olur. Sayın xanım, siz söylədiniz ki, insanlar 7-8 saatdan az yuxu yatanda bu onların ruh halına təsir edir. Ümumiyyətlə, çox maraqlıdır ki, biz müxtəlif fikirləri eşidirik, dinləyirik. Ümumiyyətlə, bir insanın yuxu rejimi nə qədər olmalıdır, neçə saat olmalıdır ki, bax, o siz dediyiniz hallarla qarşılaşır.
karşılaşmasın. Ümumiyyətlə mən düşünürəm ki, yenə də bildiyiniz kimi mən hər zaman çıxışımda lap aşağıdan başlayıram balacalıq yaşından. Çünki orada bıraxdığımız bəzi nüanslar, bəzi ilmələr ümumi prosesə təsir göstərir və o paltarımız sökülməyə başlayır. Əgər həyatı paltar kimi təsəvvür etsək. Balaca körpə uşaq 14-15 saat yatmalıdır. Ona görə də biz hər zaman soruşuruq, uşaq neçə saat yatır? Gecəni yaxşı yatırmı? Balaca vaxtı necə yatmışdı ümumiyyətlə? Rahat idi mi? Yoxsa gecə tez-tez dururdu mu? Aclıqla bir əlaqəsi yoxdursa, deməli sinir problemləri var, nevroloji problemləri var. Bunlar da həll olunubsa, tam saatlarla yatmaq da normal deyil balaca vaxtı. Həm də çox yatmaq, yəni çox da yatmaq normal deyil, az da normal deyil. Və normalda gecəni ən azı körpə uşaq 4-5 saat yatmalıdır, durmadan yatmalıdır. Bu yoxdursa artıq nevropatologlar narahat olmağa başlayır. Daha böyüyən uşaqlar gəlirlər 10 saata, sonra 9 saata və 7 yaşından, 8 yaşından sonra artıq 8 saat yatmalıdırlar. Yeniyetməlik dönemində biz bunu 7 saata keçirdirik. Niyə? Çünki daha artıq emosiyalar, daha hormonlar dəyişir, uşaqlar fərqli olur. Olur ki, kim nəsə danışmaq istəyirlər, gecə biraz gec yatırlar, oyunlar oynayırlar və s. Normaldır bu yenə də. Amma nə olur olsun, mən içi öz övladlarım qarşıq onlara izah edirəm ki, yayda icazə verirdim mən də. Yəni, hətta problem də yaratmırdım. Amma nə olur olsun, biri keçməyin. Yayda belə biri qoymurdum keçməyə. Çünki orqanizmin 12-nin yarısından 3-ə qədər adaptasiya və təzədən restavrasiya dövrüdür. Əgər mən 12-nin yarısından 3-ə qədər yatmaramsa, o dövrdə mənim bütün hormonal proseslərim dəyişir, həzmim dəyişir, beyin funksiyadan geri qalıram, aqressiyam artır, hövsələsizləşirəm, depressiyaya meyllənirəm, yəni aqressivləşmə fonunda digər əlamətlər də özünü göstərir. Yəni, iki böyük qüvvə yaradır, destruktiv, konstruktiv, amma nəyi konstruktiv onu anlaya bilmirik çox vaxt biz. Ona görə də nevropatologa, birinci sonra psixologa göndərirlər. Amma dərs başlayanda artıq 7 saat normamızdır və yatma saatı, elə adamlar ikincisi mən oxuyur, ikinci növbədə oxuyur. Deyir ki, mən yatıram 2-də, məsələn, dururam saat 9-da Salaxam, 10-da dururam Salaxam. Deyirəm, yox, 2-də yatmağın sən artıq 2-3 saatı dalatdı. Sən 10-da, 9-da dursan da, 10-da dursan da eyni effekti ala bilməyəcəksən. Yəni, yatma saatimiz nə vaxt olmalıdır? Arada olsa kənara çıxma eləyirik. Bayram olur, toy olur, nə olur. Amma 2 gün ardarda olmasın. Mən inandırım sizə ki, bu qədər qida ilə bağlı təlimlər keçirəm psixoloji tərəflərindən, qidanın insan psixologiyasına təsirindən, yuxunun insan psixologiyasına təsirindən, ətrafın təsirindən ən öndə birinci yuxunu deyirəm, sonra yeməyi deyirəm, sonra ətrafı deyirəm. Çünki birinci, yəni mütləq vacib olan yuxu rejimidir. Mən sizə yatmadan saldı, yuxulu olduğunu saldı, nəsə söz desəm, mənə necə cavab verərsiniz? Elə yuxulu şəkildə. Yuxulu, ya aqressiv olacaqsınız, ya da heç bilməyəcəsinə cavab verirsiniz. Demək ki, burada sizi idarə edəcəklər. Demək ki, sizin artıq psixologiyanız pozulur və siz kiminsə əlində alətə çevrilirsiniz. Və qarşı tərəf manipulatordursa çox qəşəng istifadə edir bundan. Amma biz yeni yetmələrdə bəzən əksinə görürük ki, daha çox yatırlar. Bu zaman valideynlər narahat olmağa gec yatdıqlarına görə daha çox yatırlar. Tez yatsalar mümkün deyil gec yatsın. Çünki normal 7 saatdır. Öz müşahidələrimdə bəzən görürəm ki, bir aparıcı kimi yox, bir valideyn kimi bəzən görürəm ki, övladım daha çox yatmağa meyillidir, yatmaq istəyir. Və bu məni narahat etməyə artıq başlayır ki, nəyə görə yəni bu yaşla əlaqədardır və yaxud da mən nələrəsə diqqət eləməliyəm və yaxud nələrəsə mən gözdən keçirməliyəm. Bu narahat edici məqamlardan biridir. Düşünürəm ki, təkcə mənim yox, bir çox valideynlərdə. Sizə də bununla bağlı mütləq müraciətlər yeni yetmələrlə bağlı sırf bunun üzərindədir. Əsas da abituriyentlər. Məsələn, mən nəyə bildirirəm? Birincisi, çox yatmaq, gec yatmaqla ölçülür. Yəni, çox yatır ona görə ki, biz gecəni normal o həmin o beynin istirahət eləməli olduğu saatları etmirik. 3-ə 4-ə yatdığımıza görə 1-ə 2-ə qədər uzanır, amma yenə o doymur, yenə halsız durur yuxudan. Və yaxud da ola bilər ki, bu insanın vitamin D çatışmamazlığı var. Bəlkə də bu problemi var. Yəni, halsızlıq yaradır, yuxu problemi yaradır. Yəni, bu bizis həm hormonal dəyişikliyə bağlıdır, həm gec yatmaya özünə bağlıdır. Məsələn, 3 gün, 4 gün mən sizə desəm ki, gec yatmağa məcbursuz, 4-cü gün, 5-ci gün siz çox aqressiv olacaqsınız. Və o biri günü bütöv gün yatsanız belə xeyir etməyəcək sizə. Çünki o, onun kompensasiya etmir.
ataların belə bir misalı var. Yoxsa yox, mən bəlkə səhv bilirəm. Yəni gecə yuxusunu heç də əvəz etməz. Belə bir şeylər deyilə. Bəlkə də el sözüdür, bilmirəm. Yəni qarışdıra bilərəm. Yəni gecə yuxusu tamam başqa bir şeydir. Səhər nə qədər yatsan da gecənin əvəzini verməz. Çünki dinimizdə də var ki, yəni gecəni Allah rahatlaşmaq üçün yaradıb bizim üçün. Hava qaraldısa insan da rahatlaşmalıdır artıq. Orqanizm özünü yatmağa öyrəşdirməlidir. Yemə problemləri əsasən yatmağa mane olan səbəb gecə gec yeməklərimizdir. Məsələn, yatmazdan yatana 2 saat qalmış yeməyimizi bitirməliyik hər şey ki, həzm prosesi qurtarsın ki, bizim rahat hormonal durumumuz rahat vəziyyətə düşsün ki, biz rahat yuxuya düşə bilək. O olmasa beyin narahatdır. Daim yəni ya həyəcanlanır yuxuda. Orqanizm çalışır həmin. Bəli, qəribə yuxular görür, qorxular və s. hamısı şuur altından çıxır, yəni şuur üzərinə və yuxudan da ayılanda əzgin və yorğun olur. Ona görə də mən düşünürəm ki, çox yatmağın problemi elə gec yatmaqda dayanır. Bir onun qaydaya sala bilsək, heç bir problem olmayacaq. Əvsalə xanım, günümüzün digər, mən bəla desəm bilmirəm, daha uyğun olar mı, olar mı? Bəlaya gətirə bilər, deyərdim. Aha, aqressiya ilə mən bağlı istərdim ki, sizə suallarımı ünvanlayım. Çünki bilirik ki, bugün aqressiya daha çox artıbdır. Əgər sosial şəbəkələrə də diqqət yetirsək, hansısa bir hadisə baş verəndə, bilərəkdən və yaxud bilməyərəkdən insanlarda aqressiv bir kommentləri oxuyuruq, görürük. Təbii ki, bu insana çox pis təsir edir. Nəyə görə bugün biz bu qədər aqressiv olmuşu. Əvvəlki dövrlərə baxanda, son dövrlər insanlarda, yəni ictimai yerlərdə daha çox, yəni sosiumun içərisində hansı problemlər görürəm? Məsələn, tutam götürək avtobus dayanacağı və yaxud da avtobusa minmə prosesləri. Baxmayaraq ki, avtobusa artıq bir disiplin yaradıblar. Yəni biz qabaqdan, yəni qarşı tərəfdən içəriyə giririk, orta tərəfdən düşürük ya da arxadan düşürük, amma yenə də insanlar orada ortaya çəkilmə problemi var. Hətta əvvəllər sakitcə, məsələn, deyəndə ki, sürücü ki, keçin ortaya, sakitcə keçirdilərsə, indi artıq aqressiv davranırlar. Hətta sıxılmırlar belə. Ortada dayanır ki, burada mən dayanmışam. Yəni biraz eqoistik yanarım insanlarda. İnsanları anlamırlar bir-birlərinə, toxunanda aqressiv olurlar bir-birlərinə. Yəni ictimai nəqliyyatlardan ən vacibi metrodur ki, hansı ki insanlar daha çox ondan istifadə edirlər. Orada belə baxırıq ki, boş yer olduğu halda insanlar getmirlər, deyəndə aqressivləşirlər, toxunanda çox əsəbi olurlar və yaxud da ki, arxadakı qarşıya keçib çıxmağa hazırlaşır, nə olub, düşəcəyik də, hamımız düşəcəyik də, bax, belə bir aqressiv cavablar verirlər. Məsələn, daha çox park yerlərindəki o, belə deyim də, park xidmətinə yardım edən bəylərimiz, hansı ki, bildiyimə görə onlar artıq olmamalıdır, amma təəssüflər olsun ki, bəzi yerlərdə var. Artıq dövlət qurğu quraşdırıb, artıq SMS-lə gedib gəlirik, amma yenə də israrla gözləyirlər. Yəni aqressiv cavab vermək istəmirsən, amma yenə də səndən aqressiv danışır ki, yəni elə bil onun yerini tutmuş kimi sən. Yəni çoxdur. Yəni kassada problemlərimiz çoxdur. Yəni ən necə deyim, gözəl marketlərin belə kassa xidmətində aqressiv davranırlar. Elə bil ki biz onların yəni hardasa maaşını əlindən alırıq. Bilmirəm, məcbur işlədirik orada. Yəni müştəri xidməti çox zəifliyib aqressiyaya görə. Və yaxud da restoran da istədikləri cavabı ala bilməyəndə və yaxud da 2 dənə sualı arxaya verəndə ki, yəni çox üzr istəyirəm, bu yeməyin içini anlamadım. Bir də başa sala bilərsinizmi? Ya da olur söhbət arasında çönüb yanındakinə bir şey deyirsən, təzədən qayıtsın, artıq sənə bir sertifikat göstərirlər. Yəni mən özüm müştəri xidmətləri ilə çox çalışdığıma görə biznes etiket, müştəri xidmətinin təlimçisiyəm mən. Yəni bu şeyləri görəndə mən onlara sakitcə çəkib kənara bildirirəm. Yəni deyirəm ki, yəni administratora şikayət etməmək xatirinə sizə bunu izah edirəm. Baxıram bir dəfə düzəldən olur, 2 dəfə yenə olmur. Yəni mən müştəri anlayıram, amma digər müştəri gedə şikayət elir və artıq işindən olmuş olur. Bax belə, yəni son vaxtlar aqressiyalar çoxdur həddindən artıq. Müsahilə xanım, müsahibəmizin əvvəlində sual ünvanlayarkən o sosial şəbəkələrdə aqressiya ilə bağlı ki söylədim. Ümumiyyətlə bax siz də diqqətə çatdırdınız ki, bugün sosial şəbəkələrdə belə deyək ki, kiminsə həyatının öndə olması və yaxud da ki, maddiyyat baxımından yüksək səviyyədə bir özünü reklam eləməsi nədirsə ailələrdə problemlər yaranır ki, bu da ailələrdə bu aqressiya belə deyək ki, həyat yoldaşları arasında problemlər yaranır. Bax, bu kontekstdən yanaşanda ümumiyyətlə bugün sosial şəbəkələrin həyatımızdakı rolu hansı səviyyədədir, nə qədər müsbət təsirləri var və yaxud da ki, nə qədər bizim həyat tərzimizə mənfi təsirlər göstərir, bununla bağlı istərdim ki, fikirlərinizi bölüşəsiniz.
deyim mən sizə, yəni baxın, mən düşünürəm ki, hər zaman demişəm o sözü, yenə də deyirəm, bir bıçaqdan iki cür istifadə edə bilirik. Ya biz bir tort kəsirik, ya da insan öldürürük, məsələn, ya da heyvan öldürürük, tutam. Ya öldürməyin, öldürməyə fərqi var da, qurban kəsmə fərqlidir, satış üçün kəsmə, bir də var ki, konkret vəhşicəsinə öldürürük. Yəni görürsüz, artıq birinin altında tort kəsmək daha bizə üzümüzə gülüş yaradır ki, tort kəsilir. Yəni şan tortumu, toy tortumu, bir də var ki, biz deyirik ki, insan öldürdülər. Amma alət eyni alətdir, düzdür? Mi? Burada da internetdə, sosial şəbəkədə eyni xarakterlidir. Biz ondan faydalanmaq üçün istifadə edə bilərik. Məsələn, biz tutan forumlardan bayaq danışdıq səhnə arxasında sizlə. Forumlar çox gözəldir. İnsanlar bir-birini tanıyır. Yəni, az məbləğə çox şey öyrənirlər. Çox yəni, psixologlar tanıyırlar, çox pedagoglar tanıyırlar, təhsil işçiləri, ekspertləri tanıyırlar. Ən azından o böyük brendfolun qarşısında dururlar, şəkil çəkdirirlər, onu paylaşırlar. Ən azından ora getmək istəyənlərin sayı artır, məsələn. Ki orada artıq elm ocağına yığışırlar. Bir də var ki, restoranların paylaşımı. Məsələn, bu restoran xoşumuza gəldi, paylaşdıq. Məsələn, mən öz təcrübəmdə də çox vaxt mənə hətta restoran blogeri kimi deyirlər ki, deyirəm, bəyəndiyim yeri paylaşıram ki, siz də gedəsiniz. Məsələn, elə rayonlar var ki, heç oranı tanımır özündə yaşayanlar. Mən axtarıram, gedirəm, çəkirəm, göstərirəm, xoşlarına gəlir. Bu mənim bir hobbimdir, belə deyim. Amma onu məhz yediyimi, içdiyimi paylaşmıram, çünki etik normaları pozmuş oluram. Amma məsələn, ay siz necə çatdırırsınız, necə gedirsiniz, yəqin siz çox qazanırsınız və s. ifadələrini də çox eşitmişəm. Və mən bildirirəm ki, mən sadəcə büdcəmi düzgün idarə edə bilirəm. Və mən az məbləğə düzgün siyasət yürüdərək çox şey gəzə bilirəm. Onu izah edirəm. Axtarıram, araşdırıram, tur şirkətləri olsun, özüm fərdi gedirəm, özüm yəni axtarıram. Yenə də hardan axtarıram? İnternetdən axtarıram, sosial şəbəkədə. Tərifləyirlərsə rəylərə baxıram, tərifləmirlərsə yenə rəylərə baxıram. Yenə düşünürəm, daşınıram, insanın özünə baxıram, dediyinə baxıram, tutuşduram. Yəni bura bir tədqiqat obyektdə həm də elə oranın özü. Baxır kim necə istifadə edir. Mən düşünürəm ki, şəxsiyyətə bağlıdır, insanın düşüncəsinə, dünya görüşünə bağlıdır. Mən ondan necə istifadə edirəm, siz ondan necə istifadə edirsiniz? Tamamilə məlumatsız bir adam, birdən-birə oranı görmüş adam necə istifadə edir və yaxud da ki, biraz nümayişi sevən, isterik tiplər, yəni daha çox belə narsist xarakterli insanlar ondan necə istifadə edir? Tamam fərqli bir şeydir bu. Amma mən düşünürəm ki, orada belə deyək ki, həyatını reklam edən şəxslər bəzən o həyatı yaşamırlar. Xeyr, yaşamaq yəni, istədikləri həyatdır. Yaşamaq istədiklərini göstərirlər. Mən istərdim ki, bax bununla bağlı, çünki siz psixoloqsunuz, siz bunu daha yaxşı bilirsiniz ki, yəni ki bunu yəni ona baxan insanlara da əslində bir məsləhət olardı ki, yəni bu belə deyək, Lori deyilsə bu o deyil. O deyil. Yaşamaq istədiyini əslində göstərir. Belə deyilmi? Eynən. Baxın, mən təbii ki biz bunu hamıya şamil edə bilmərik. Yox, elə insan var, yenə də deyirəm. Məsələn, blogerlər var. Restoran blogerləri var, otel blogeri var, təhsil blogeri var, təzəlicə bilmişəm. Mənə çox xoş gəldi ki, nə gözəl. Sizdən də bir faydalanarıq ki, görək də oradan da hansı təhsil ocaqları, özəl təhsil müəssisələri gözəldir, hansına uşağımıza etibar eləyək, məsələn, mənə də maraqlıdır. Amma məsələn, mən düşünürəm ki, daimi həyat yoldaşını, sevgilisini və yaxud da lüks restoranları, otelləri paylaşan insanlar çox vaxt yaşamaq istədikləri həyatı paylaşırlar. Bəzən kiməsə ismarış göndərirlər. Bu onun keçmişdə narahat edən insanlar ola bilər. Bu indiki dövrdə ondan yəni siz yəqin ki ayrılmışsınız yoldaşınızla, düşüncəsi ilə yanaşanlara bir ismarış ola bilər. Və yaxud da yoldaşı tərəfindən xəyanətə uğrayan xanımlar çox vaxt bunu paylaşır ki, bax görürsən artıq bizdə hər şey yaxşıdır, amma içdə yenə də o deyil. Mən düşünürəm ki bir məsələ var, xoşbəxtçiliyini sakit yaşa. O çox gözəl bir məsələdir. Yəni insan yəni cütlük olaraq ən azından, həyat yoldaşı olaraq ən azından bu şeyləri çox da nümayiş elətdirməsə daha gözəldir. Bəli. Çünki ailə biraz gizlin qalmalıdır. Yəni əgər özəlin var, bəli, sosial birisənsə, məşhur birisənsə, hətta biz özümüz belə müğənnilərin həyat yoldaşını həmişə maraqla şeyləmişik ki, görürsən kimdir onun həyatı, düzdürmü? Belə də qalsın qoy. Yəni onu göstərməyə ehtiyac yoxdur. Məşhurluq elə psixologiya sahəsində də var. Qoca sahədə də var, təhsil şirkətlərində də var, mərkəz rəhbərlər də var. Ən qədər salon rəhbərləri var, çoxdur yəni bunların hamısı. Sadəcə qoy elə o gizlin qalsın ki, görəsən bu xanımın həyat yoldaşı varmı? Varsa nə gözəl insandır, nə xoşbəxt insandır ki, bu qadın belə önə çıxa bilər. Yoxdursa da yəni yoxdur. Yəni niyə sənə kiməsə ürəyi ağrımalıdır ki, bəs can bu cür xanımda niyə bunun həyatında kimsə yoxdur? Bu nöqtəyə nəzərdən ora sırf özəl yer olmamalıdır. Amma dediyim kimi bir yerə getmisiniz, bir suvenir xoşunuza gəlib paylaşa bilərsiniz, onun haqqında məlumat. Amma yemək olmamalıdır. Mən yenə etikaya gəlirəm. Ora
ac insanlarda baxa bilir, tox insanlarda. Çox vaxt yeməyin üstündə bumerang edirlər, məsələn, kofenin bumerangı, yeməyin üstündə barmaqlarını tam tərpədirlər müəyyən şeylər. Yəni stolun üstündə müəyyən qida şeyləri ola bilər, bu problem deyil. Amma sırf onu paylaşmaq, sırf bunu yedim bugün, bugün restoranda bunu yedim, bu biraz etik normalara keçmiş bir şeydir. Qaldı ki, digər məsələlərə ola bilər, cavan qızdır, şəkillərini paylaşır, ailə qurmaq istəyir, istəyir ki, kimisə ondan xoşu gəlsin, oğlan da həmçinin. Amma yenə orada yarı çılpaq şəkillər, oğlanlar dənizdə, hovuzda şəkillər qoyurlar, idmanda şəkillər qoyurlar, etik deyil, xanımlar da həmçinin. Yəni, bilirsiniz necə, mən düşünürəm ki, hər şey etika səviyyəsində gedəndə, çərçivədə, bəli, geyimimizdə, davranışımızda, yazlarımızda, etik norma ilə gedəndə sən daha ədəbli görsənirsən. Ədəbli insanı da, yəni oradan bəyənib, canlı görüb, daha da bəyənmə ehtimalımız çoxdur. Amma elə insanlar var ki, orada ədəbli görüb, yaxınlaşır və həqiqətən əksin olduğunu görür. Onda biz deyirik ki, sözlə əməl üst-üstə düşmədi. Və həmin o gələn insan da xəyal qırıqlığına uğruyur və bir o misalla digər insanları da o gözlə görməyə başlayır artıq. Travma verir adamlara. Onu demək istəyirəm mən. Eyni zamanda mən düşünürəm ki, övladlarımız da bilirsiniz ki, sosial şəbəkəni bir dəqiqə, yəni övladlarımızdan qorumaq və yaxud da ki, bu mümkün deyil. Çünki sosial şəbəkə ovcumuzun, dünya ovcumuzun içərisindədir və belə paylaşımlar onlara da bir travmaları yaşadır. Onların gələcək taleyərini də həll edir. Buna görə də hər bir şeyə, paylaşımlara diqqət etmək mütləq, lazımdır. Mütləq, böyüklər də, kiçiklər də, yəni hətta onlara bir nəzarət olsa daha gözəl olar. Hər ölkə daxilində ona nəzarət olan insan olsa ki, sosial şəbəkələri nəzarət etsin ki, bəzi yəni şeylər orada paylaşılmamalıdır. Azadlıqdır, anlayıram. Fikrinizi bildirə bilərsiniz, azad ölkədə hər şeyə, siyasətə də fikrimizi aydın bildirə bilirik. Yəni onlara qarşı bizim yəni heç kəsin şey, mən bunu bəyənirəm, mən bunu bəyənmirəm, belə olsa daha yaxşı olar. Amma sosial şəbəkədə məsələn tutam bir ara çox belə problem yaradırdılar. Tam müharibə şəraiti idi, yenə sentyabr aylarında. Kimsə ad günündən şəkil qoyurdu. Gördüm ki, altda nələr yazırlar. Yəni buna heç kəsin ixtiyarı yoxdur. Mən hər zaman deyirəm, o onun özünə bağlı bir şeydir. Öz səhifəsidir. Baxmaya bilərsiniz. Çox da məcbur deyilsiniz ona baxırsa. Bəlkə ola bilər onun şəhidləri sizdən də çox olub vaxtında. Bəlkə o elə eləyir ki, içindəki o necə deyim, hardasa o pis niyabətliyi uzaqlaşdırsın. Yəni istəmir, yəni bəlkə də xəbəri yoxdur ki, 150 nəfər rəhmətə gedib. Bəlkə onu 15 deyiblər, 3 deyiblər. Bəlkə də deyiblər, artıq biz qalibiyyət əldə eləmişik. Axı biz onun nə yaşadığını bilə bilmərik. Qınamaq, yıxmaq, sürmək, yəni çox asandır. İnsanı anlamaq lazımdır, bəli. O klaviatura arxasında qəhrəman olmaq çox rahatdır. Sosial qəhrəmanlar da çox məşhurdurlar. Necə ki, oyunlarda, sosial oyun, PUBG-də və s. oynayırlar və özlərini dünyanın ən qalibi hiss edirlər. Amma həyatda heç danışdırsan özünə belə baxmayan insanlardır. Təşəkkür edirik Vüsalə xanım. Mövzumuz çox genişdir. Əslində saatlarla, günlərlə danışsaq bu mövzular ətrafında vaxt zaman yetməz. Amma çox təəssüflər olsun ki, bizə ayrılan zaman bitdi. Biz sizə minnətdarlığımızı bildiririk. Vaxtınızı, zamanınızı ayırıb studiyamızın qonağı oldunuz. Dəyərli fikirlərinizi bizimlə bölüşdünüz. Bir daha çox sağ olun. Təşəkkür edirik. Minnətdarlığımızı bildiririk. Sağ olun. Belə əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, daha bir verilişimizin sonuna gəldik. Xatırladaq ki, bugün studiyamızın qonağı Ahəng Psixologiya Mərkəzinin rəhbəri, psixoloq Vüsalə Əmiraslanova idi. Sağ olun əziz tamaşaçılar. Gələn görüşlərə dək.